Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fransa'da 17 yaşlı yeni yetmenin polis tarafından qətlə yetirilmesi sebebinden başlayan ixtişaşlar zamanı iyunun 30'una geçen gecə 667 nəfər saxlanılıb. Oxu24.com haber verir ki, bu barədə sosial şəbəkələrdə Respublikanın Daxili İşlər Naziri Gerald Darmanin məlumat verib. Daxili İşlər Nazirliyinin rəhbərinin sözlərinə görə, dünən gecə polis, jandarm və yangın söndürənlər Fransada nadir hallarda baş verən son dərəcə yüksək səviyyətə zorakılıqla üzləşiblər. Darmanin öz Twitter səhifəsində bildirib. Yeni yetmənin hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən qətlə yetirilməsi Manterdə ixtişaşlara səbəb olub. Sonradan digər böyük kommunla şəhərlərə yayılıb. Dijon, Lyon, Marsel, Strasbourg və Tulaza. İnsanlar komisarlıqları inzibati orqanların binalarını yandırıblar. Təhsil təşkilatlarına ziyan vurublar. İyunun 30-una keçən gecə ixtişaşların yatırılmasında 40 min polis əməkdaşı iştirak edib. Bəzi yerlərdə zirehli texnika və helikopterlərdən istifadə edilir. Xatırladaq ki, 17 yaşlı yeni yetməni qətlə yetirən polis saxlanılaraq nəzarətə götürülüb. O, güllələdiyi gəncin ailəsindən üzr istəyib.